Qazaxda idarə etmədən çıxan avtomobil qəzaya uğrayıb. Reportaj xəbər verir ki, hadisə rayonun Daşsalalı kəndində qeydə alınıb. Belə ki, Qazax rayon icra hakimiyyətinə məxsus Toyota Camry markalı 35A005 dövlət nömrə nişanlı maşın su kanalına düşüb. Qəza zamanı avtomobilin sürücüsü yüngül xəsarətlə xilas ola bilib. Əraziyə tibbi yardım briqadası və dövlət yol polisi əməkdaşları cəlb edilib. Hadisənin ilkin təfərrüatları araşdırılır. Məlumata görə hadisə zamanı avtomobildə sürücüdən başqa heç kim olmayıb.